Bismillahirrahmanirrahim. Ya Rəbbim, bu müqəddəs cümə günündə sənin sonsuz rəhmətinə sığınaraq əllərimizi göylərə açırıq. Sənə həmd olsun. Bu günü bizə yenidən nəsib etdiyin, tövbə qapılarını açıq qoyduğun üçün şükür edirik. İlahi, səndən qəlblərimizə təmizlik, ruhlarımıza səkinət və həyatımıza xeyir diləyirik. Qəlbimizdəki bütün narahatlıqları, sıxıntıları və kədəri öz lütfünlə aradan qaldır. Ey cənnətin sahibi! Bizi qəflətdən, yəni biganəlikdən uzaq et. Hər anımızı sənin razılığın üçün yaşamağa kömək et. Ailəmizi, evimizi və gələcəyimizi hər növ bəladan və şərdən qoru. Ruzimizi bol, qazancımızı halal və ömrümüzü sənə itayətlə keçən uzun bir ömür eylə. Bizə zülm edənə qarşı güc, bizə haqsızlıq edəni bağışlamaq üçün səbr ver. Axirətdə bizə cənnət firdovsunu və cəmalını görmək şərəfini nəsib et. Amin. Ya Ərhəmər Rahimin.